Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 26-sı saat 02:25-dən 03:40-adək fasilələrlə Basarkeçər rayonunun yuxarı Zağalı yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun İssu yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Cavab atəşi ilə qarşı tərəf susdurulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.